Bakıda intihara cəhd hadisəsi qeyd alınıb. Belə ki, hadisə bulvarda baş verib. 1996-cı il təvəllüdlü Həsənova Roza İlham qızı özünü dənizə atıb. Ətrafdakıların çağırışı ilə Fövqədalar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin əməkdaşları əraziyə gəlib. Qız sudan xilas edilərək təcili tibbi yardım xidmətinin əməkdaşlarına təhvil verilib. Suda boğulma təhlükəsi ilə üzləşən qız 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb.